Azərbaycanın ilk və hələlik tək maşinist xanımıdır Yunay. 287 kişi maşinistin tək xanım kolleqasıdır o. Nəinki həmkarlarından geri qalmır, əksinə bəzən onları üstələyir də. 2016-cı il mayın 5-də ilk iş günü olub. Orta texniki təhsil alıb və ailə şəraiti imkan verməyib ki, təhsilini davam etdirsin. Təhsil arzusu yarımçıq qaldığı üçün metropolitendə maşinist seçimlərinə qatılıb və kursa yazılır. Kursu uğurla bitirərək ilk xanım maşinist olaraq işə qəbul olunur. Çətin deyil, asandı desəm, yalan söyləmiş olaram, asan heç deyil. İlk dəfədə kabinada gedirdim, ilk dəfədə kabinadan platformadakı sənişinlərini necə görsənməyini görürdüm, ilk dəfədə tunel görürdüm və praktiki vərdişə ilk başladığım gün idi və bu məndə alınarmı sualına ilk o gün cavab tapmalıydım əslində. Alındı. Alındı, özü gözlədiyimdən daha yaxşı alındı. Müsahibim deyir ki, ilk olaraq ona heç kəs razılıq verməyib və dəstək olmayıb. Hətta xanım olduğu üçün bacarmazsan da deyiblər. Amma Günay, əgər istəsən həyatda hər şey mümkünlüyünə inanaraq istəyinə nail olub. Müsahibim kursda oxuduğu zaman qrupda 17 nəfər arasında tək xanım olub. İlk gündən liderliyi ələ alaraq qrup rəhbəri kimi kursu başa vurub. Məqsəd böyükdür. Hədəf böyükdür. Təlimatçı maşinist olmaq istəyirəm. İlkin mərhələ modu. Sən seçilsən, kişilərin təlimatçısı olursan və kolon var. Və o, indikindən qat-qat üstün bir öhdəlikdir. Çünki biri var sən və qatar, biri də var ki, 18-19 nəfərlik bir kolon və sən onun rəhbərisən. Müsahibim bir daha təsdiq etdi ki, məqsəd və özünə inam olan yerdə qadınlar istənilən sahədə uğur əldə edə bilər. Xanlar Mehdiyev, Etibar Qurbanov, ITV Xəbər.